Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız. Bugün Polşa vizasının alınma prosedurları haqqında danışacağam. Sıfırdan irəliyə hamısını izah edəcəm. Bəzən bəzi şeylər var ki, onları deyə bilmirəm, amma burada hamısını izah edəcəm sizlərə ki, tam açıq aydın biləsiniz və heç bir probleminiz qalmasın. Mən özüm yeni viza almışam. 365 günlük bu mənim birinci vizam deyil. Bir neçə dəfə mən viza almışam deyə mənim üçün əlbəttə ki, rahat oldu. Həm də məndə tələbə vizasıdır. Yəni ikinci master təhsil üzrə və tələbə vizası aldığıma görə daha rahatdır. Amma Polşa vizasından kəsilmə, niyə görə kəsildilər və s. kimi suallara əlbəttə ki cavab verəcəm. Amma əsas məsələ burada sənədlərin necə hazırlanmasıdır və doğru düzgün necə hazırlaşmaq olar, onu sizlərə izah edəcəm. Başlayaq indi. Mənə fevral ayının 25-də vermişdilər görüşü və dünən artıq mart ayının 14-ü, 11-i vizamı götürdüm. Yəni 14 gün müddətində verirlər. Başdan ayağa hamısını izah edəcəm. Görüş nə vaxt təyin olunur və görüşü təyin elədikdən neçə gün sonra brom eləməlisiniz və bromu neçə gün əvvəlcə eləməlisiniz və s. hamısını sual cavablandıracağım. Birinci etapda biz ilk öncə anket doldurmalıyıq. Əvvəllər başqa cür idi, hansı ki biz yer götürmək üçün mail yazırdı, amma hal-hazırda elə deyil. İşçi vizasında başqa cürdür, tələbə vizasında biraz başqa cürdür. İlk öncə biz məsələ saytını aşağı yerləşdirəcəm. Daxil olur, orada anketi doldurur və aşağıda zaman göstərir ki, məsələn, hansı günə yer götürürsünüz. Məsələn, deyək ki, mən özüm bu işi tək görməmişəm. Sağ olsun, mənim dostum var Əmrah adında, onun şirkəti də var. Demək ki, mənim bütün işlərimi o həll elədi, sağ olsun həqiqətən də. Və bunu necə elədiyi onu sizə izah edəcəm və aşağıda da nömrələrini də verəcəm ki, belə əgər viza dəstəyi probleminiz varsa, viza dəstəyinə ehtiyacınız varsa, ondan da əlaqə yarada bilərsiniz. Amma mən burada hamısını sıfırdan izah edəcəm. Birinci ilk öncə anket doldurursunuz və anket dolduranda sizə vaxt verir. Məsələn, bizə mən 25-nə götürdüm vaxtı və 25-i vaxt götürdükdən sonra isə orada anketdə bütün məlumatları doldurmaq ehtiyacı yoxdur. Əsas yəni məlumatları doldurun. Polşaya giriş əvvələ vizanız varsa onları bildirirsiniz. Ad, soyad, pasportu, ailə vəziyyəti haqqında orada müəyyən suallar var. Yəni onları doldurursunuz və s. və s. Amma əgər Polşaya əvvəl viza almışsınızsa, o viza tarixlərinin başlanma və bitmə tarixlərinin hamısını verməlisiniz. Yəni bu mütləqdir. Birinci viza üçün anketi doldurur və yeri götürdük. İkinci əsas məsələ 3-5-ə şəkildir. Bunu əlbəttə ki Bakıda eləsəz daha yaxşı olar. Çünki rayonlarda bilmirəm. Məsələn mən özüm rayonda bir-iki yerə dəydim, tam da yaxşı elə bilmədilər deyə əsasən Bakıda elədim bunu. İlk öncə ikinci əsas şəkili çıxardırsınız. Üçüncü əsas bank hesabında pul məsələsidir və bu çox vaxt sual verirlər ki, biz viziyaya girməmişsən neçə gün əvvəl edək? Ümumiyyətlə, bankdan çıxarış alaq. Bunun problemi yoxdur, amma mən 25-i viziyaya girdim, 20-si mənim əlimdə idi. Bunu bilirsiniz hansı yollarla etmək olar, bu haqda mən burada danışıb müəyyən qayda qanunu poza bilmərəm. Hesabda pul da qoyub çıxarış edə bilərsiniz. Necəsə bir yollan, yəni əsas odur ki, orası səfirliyə sənəd göstərir ki, sizin hesabınıza pul var. Yəni bu 7000 manat, 3500 euro oldu. Pulu götürürsünüz, aparıb qoyursunuz banka və oradan bir növ çıxarış alırsınız ki, yəni sizin hesabda pul var. Və soruşurlar ki, bir çox tələbələr mənə yazırdı ki, bəs biz orada necə yazdıraq kağızın üzərinə səfirliyə təqdim olmaqla bağlı? Hər bir bankın əslində özündə səfirlik sənəd vermək üçün bir şablonu var, yəni ondan narahat olmayın. Mən Kapital Bankda elədim, amma deyilənə görə Express Bankda və s. digər hissələrdə daha yaxşıdır. Yəni orada daha rahat eləyə bilərsiniz. Amma mən Kapital Bankda eləmişəm deyənə kimi 4-5 dəfə, yəni bir probleminsiz falansız. Üçüncü əsas məsələ bu. Dördüncü əsas məsələ ən böyük problemli şeylərdən biri sığortanın alınmasıdır. Mən 25-i viziyaya müraciət eləyirdimsə, sığortanın təxmini olaraq ayın, belə deyim də, 14-ü, 15-i, yəni birili sığorta almalısınız. Bu mega sığortadır, mega sığorta bahadır və sizə məsləhətim Ukrayna və yaxud da Polşa üzərindən hər hansı bir sığortanı ala bilərsiniz. Bunun üçün də mən yenə deyirəm, dəstəyə ehtiyacı varsa orada yaza bilərsiniz və yaxud da mənə də yaza bilərsiniz. Mən sizə nömrələr verəcəm, onlar əlaqə yarada bilərsiniz. Mən 190 manat almışdım sığortanı, ən belə sərfəlisi oldu. Amma həmin sığortanı mən gedib orada kartaya müraciət edəndə və yaxud da hər hansı bir COVID dəstəyi vermir. Amma sadəcə sığorta ki, bir il ərzində mən özümü sığortalayıram. O da 190 manat idi. İndi bilmirəm, qiymət dəyişə-dəyişə gedə bilər. Yəni, sığortada ehtiyatlı olun. Əsas növbəti məsələ isə bilet bromudur. Bilet bromu nədir? Bilet bromunu çox vaxt insanlar biraz qarışdırır. 4-5 gün əvvəl eləyən də var, o mənfidir. Çalışın ki, sabah, məsələn, saat 11-də sizin girişinizsə, 2-də girişinizsə, bir gün əvvəlcədən eləyin. Çalışın 24 saati keçməsin. Düzdür, 2 gün əvvəlcədən də olar problemdir. Amma çalışın ki, 24 saati keçməsin. Keçdə problem olmur, amma ola da bilər. Yəni, ona görə də çalışın keçməsin.
Növbəti əsas məsələ isə siz universitetdə birinci kursa gedirsinizsə, universitetdən mütləq şəkildə oxumağınızla bağlı sənəd almalısınız və bunu ora təqdim eləməlisiniz səfirliyin özünə. Və əsas məsələ ilk kursa gedənlər universitetdən yataqxana sənədi ala bilər ki, çünki siz birinci dəfə gedirsiniz deyə siz otel bromu göstərmənə biraz səfirliyi inandıra bilmərsiniz. Çünki siz birinci dəfə gedirsiniz Polşaya və bu sizə problem yarada bilər. Ən azından siz heç yeri tanımırsınız, eləmirsiniz. Amma ən azından yəni universitet sizə sənəd verə bilər. İndi burada bəlkə də bəziləri səhv tutacaq ki, yox, mən birinci dəfə gedirdim, mən ora bilet otel bromu verdim və otel bromu ilə getdim. Ola da bilər, olmaya da bilər. Ona görə də çalışın ki, ilk semestrə gedənlər mütləq şəkildə universitetdən yataqxana və ya hər hansı bir sənəd alsınlar ki, biz orada qalacağıq. Universitetin yataqxanaları da olur. Amma məsələn mən artıq 2-ci, 3-cü ildir gedirəm. Ona görə mənim üçün yəni sıf otel bromu bir aylıq otel bromudur. Gedib oteldə qalacağam və necə deyərlər? Qaldıqdan sonra sual da versələr, deyə bilərsiniz ki, qaldıqdan sonra bir ay ərzində mən necə deyim, özüm üçün yer tapacağam. Yəni əsas məsələlərdən biri də budur. Növbəti əsas məsələ nədən ibarətdir? Bütün tələbələrə məsləhət eləyirəm. Çalışın ki, yəni əsas məsələ hesabda pul göstərməkdir. Çünki bu əsas məsələlərdən biridir. 7000 manat, 3500, 3000 avro deyilsə, siz 8000, 9000, 10000 qoya bilirsiniz, lap yaxşı. Bu daha yaxşı olar. Summa artdıqca müəyyən bir müsbət təsir də ola bilər. Əsas məsələ sponsor müqaviləsidir. Mən ilk il gedəndə əlbəttə ki, sponsor tapdım. Yəni necə? Birinin məsələn, deyək ki, 550 manat maaş alır, net maaş alır. Gedib onunla müqavilə bağlayırsınız. Yəni o notariusə falan da olur. Yəni sənə necə deyim, sponsorluq eləyir. Yəni orada da göstərir ki, mənim sponsorum budur. Hər hansı bir çətin vəziyyətində mənə bu pulu göndərəcək və s. kimi də, yəni onun üçün bir sənəddir. Amma ən yaxşı məsələ nədir? Özünüzə bir kart açdırın, bank kartı. Azərbaycan evro manat fərqi yoxdur yəni. Məsələn mən özüm məsələn həmin karta çalışın ki, məsələn ödənişləriniz gəldi, bütün alqı, satqı, bütün hər şeyi, yəni alış-verişləri oradan edin. O zaman məsələn mən özüm məsələn öz kartımdan getdim son 3 4 ayın yoxsa 5 ayın çıxarışını edim, amma 6 ayın çıxarışını etsəz yaxşı olar. Yəni ən azından orada görürlər ki, sizin adınızdadır və sizə pul gəlir. Bu mütləq bir şey deyil, amma eləsəz yaxşı olar. Növbəti əsas məsələ universitetə ödədiyiniz pul məsələsidir. Burada çox tələbənin səhvi olur. Bu nədir? Siz universitetə pul ödəyən zaman bankdan sizə bir sənəd verirlər ki, məsələn sol tərəfdə Azərbaycan, sağ tərəfdə İngiliscə, yəni tərcüməli olur. Yəni bu adam məsələn 650 avro universitetə pul ödədi və s. Siz universitetə göndərirsiniz, məsələn bu sırf ikinci kurslara da aiddir. Məsələn universitet sizə təmizlik kağızı göndərir ki, hə məsələn sənin borcun yoxdur bura. Çox vaxt tələbələr həmin təmizlik kağızını aparırlar. Amma səfirlik sizdən burada bankda ödədiyiniz pulun çekini də istəyə bilər. Yəni bunu mütləq şəkildə yadda saxlayın. Ona görə də çalışın ki, burada ödədiyiniz pulun çekin, sənədini saxlayın, ola bilər ki, orada səfirlik sizdən istəsin. Və növbəti ən əsas məsələyə gəlirəm. Ən əsas məsələ isə sual-cavab metodu, yəni periodudur. Mən heç vaxt orada, yəni belə güclü sual-cavab olunmamışam. Yəni sadəcə soruşa bilərlər, bu onların tam haqqıdır, səfirliyin tam haqqıdır ki, soruşsun ki, niyə gedirsən? Çox vaxt da verilən suallar belədir ki, Polşaya niyə gedirsən? Niyə Polşada oxumaq istəyirsən? Məsələn, sual verə bilərlər ki, niyə Azərbaycanda yox, Polşada oxuyursan? Çalışın, tutarlı cavablar verin. Əlbəttə ki, oxumaq istəyən oxuma məqsədilə gedir, işləmək istəyən də işləmək məqsədilə gedir. Yəni, bunlara tutarlı cavab verin. Çox vaxt da tələbə deyir ki, mən cavab vermədim, məni kəsdilər. Yəni, cavab verməlisiniz. Ən azından bu sual verirsə, siz ən azından 4-5 cümlə də olsa ora tutarlı bir cavabı verməlisiniz. Vizada kəsirlər, kəsmirlər temalarına gəldikdə isə, məncə, sənədləriniz düz olduğu halda normal şəkildə sənədləri yığırsınız və düzgün tarixləri göstərirsiniz. Bununla da bağlanırsa eyvallah. Amma burada məsələ nədən ibarətdir? Çox vaxt sual verirlər ki, biz yataqxana yox, bayaq dedim, otel bromu göstərə bilərik. Bəli, bunu hardan edir? Booking-dən eləyə bilərsiniz. Özünüzə, yəni pulsuzu, yəni buradan da eləyə bilərsiniz. Və ya da hər hansı bir viza dəstəyi görən şəxs varsa yanınızda, ondan da eləyə bilərsiniz. Amma mən yenə də hər ehtimala tanıdığım və güvəndiyim bir şəxsin aşağıda adını da yerləşdirəcəm, əlaqə nömrələrini, şirkətin adını yerləşdirəcəm. Siz ona da müraciət edə bilərsiniz. Ümid edirəm ki, kömək edəcək. Amma mən dediyim qaydada sənədlər yığsa, sizin üçün heç bir problem qalmayacaq. Çox sağ olun.